TV8 kanalının rəhbəri, Acun Ucalın keçmiş həyat yoldaşı Şeyma Subaşı İstanbulun Bəbək səmtində yerləşən restoranı bağlaya bilər. Türk mediası onun tezliklə iflas edəcəyini bildirdi. Buna zəmin yaradan isə sağlam qidanı təşviq edən restoranın aylıq kirayəsinin 60 min lirə olmasıdır. Belə ki, restoran açılan zaman Acun Ucalı tərəfindən 1 illik kirayəsi əvvəlcədən ödənilmişdi. İndi isə müqavilənin müddəti başa çatdığına görə kirayəni Şeyma ödəməlidir. Onun isə Acun Ucalıdan aldığı təzminat aylıq 125 min lirədir. İddia edilir ki, kafedə satışın vəziyyəti də ürəkaçan deyil. Buna görə də Şeyma Subaşının restoranın kirayəsini necə ödəyəcəm dərdi götürüldü. Qeyd edək ki, cütlüyün bir qızı var. Onlar ötən il boşanıb. Şeyma hazırda Guido Sinia adlı DJ ilə sevgilidir.